Efirimiz davam edir. Studiyada qonağım siyasi və hüquqi araşdırmalar mərkəzinin rəhbəri Xəyal Bəşirovdur. Xəyal müəllim, xoş gördük sizi. Və bildiyiniz kimi iyunun 20-sində Şuşada 2-ci qlobal media forumu öz işinə başlayıb. Bugün forumun 2-ci günüdür, amma forumun açılış mərasimində Prezident İlham Əliyev də iştirak edib. O, yerli və beynəlxalq media nümayəndələrinin suallarını cavablandırıb və elə yeri gəlmişkən tədbirin adı da yalan məlumat ifşası, dezinformasiyaya qarşı mübarizədir. Öncə istərdim bu barədə danışaq, çünki günümüzün aktual məsələlərindən də budur. Çünki dezinformasiya ilə demək olar ki, sıx olaraq üzləşirik. Bununla bağlı hansı addımlar atılmalıdır? Naminə xanım, ilk öncə diqqətinizə çatdırım ki, təkcə bu bizim problem deyil. Bu, ümumiyyətlə, həm regionun, həm ümumiyyətlə dünyanın və bəşəriyyətin ən ciddi problemlərindən biridir. Biz informasiya əsrində yaşayırıq və yalan məlumatlar, dezinformasiya ayrı-ayrı dövlətlərə, ayrı-ayrı xalqlara qarşı hazırlanmış o təhlükəli planların tərkib hissəsi kimi mövcuddur və bu əslində bəzi qüvvələrin öz maraqlarını diktə etmək niyyətlərini həyata keçirmək üçün çox ən rahat üsullardan biridir onlar üçün. Amma hər bir halda dezinformasiyaya qarşı, yalan məlumatlara qarşı mübarizə tədbirləri də var və bu tədbirləri aparan güclərin, dövlətlərin önündə gedənlərdən biri də Azərbaycandır və biz ilk dəfə deyil ki, yalanla, dezinformasiyayla qarşı-qarşıyayıq. 30 ildən artıqdır ki, artıq idi ki, Azərbaycanın əraziləri işğal altındaydı. Azərbaycan humanitar böhran yaşayırdı. Azərbaycan xalqına qarşı etnik təmizləmə prosesi həyata keçirilmişdi. Azərbaycan dövlətinə və Azərbaycan xalqına qarşı müxtəlif cinayətlər törədilmişdi Ermənistan və onu dəstəkləyən havadarlarının gücü nəticəsində Azərbaycan tərəfi Azərbaycan xalqı sülh və insanlıq əleyhinə müharibə cinayətləri, soyqırım və təcavüz cinayətlərinə məruz qalmasına baxmayaraq, ancaq sanksiyalar tətbiq olunmuşdu. Ölkə başçısında qeyd etdiyi kimi Azərbaycana qarşı absurd bir addım atılmışdı və Amerika Birləşmiş Ştatları tərəfindən Sovetlər İttifaqının süquta uğramasından sonra müstəqilliyini bərpa etmiş dövlətlərə azadlığa dəstək aktı adı altında edilən o yardımla bağlı sanksiya tətbiq edilmişdi və çox təəssüflər olsun ki, o sanksiya bu günə qədər tam ləğv edilməyib. Digər məsələ isə Azərbaycana qarşı əsassız iddialar səsləndirilirdi. O humanitar böhranın, o etnik təmizləmənin, o cinayətlərin sanki Azərbaycan tərəfindən edilməsi ilə bağlı görüntü yaradılmağa çalışırdı. Amma 2-ci Qarabağ müharibəsi reallaşdı və 2-ci Qarabağ müharibəsi zamanı hər birimizin çox gözəl yadındadır ki, Prezident İlham Əliyev dünyanın böyük media qurumlarına, onların nümayəndələrinə və jurnalistlərinə, hətta bəzi hallarda Azərbaycan Prezidentinə ittiham edici suallar vermələrinə baxmayaraq, çox dolğun, məntiqli, əhatəli və keçmiş o münaqişənin bütün detallarını özündə ehtiva edən böyük müsahibələr verdi və əslində biz o zaman Azərbaycana qarşı dezinformasiya maşınının erməni diaspora və lobby təşkilatları tərəfindən və onlara dəstək göstərən Fransa kimi dövlətlərin ədalətsiz, qeyri-şəffaf media qurumları və digər dövlətlərdə vardı ki, onların media qurumlarının Azərbaycanın o keçmiş ərazilərinin işğal edilməsi ilə bağlı mövcud olan münaqişə ətrafında qurulmuş informasiya blokadasını darmadağın etmiş olduq. Bunu Prezident İlham Əliyev özü o müsahibələr verərkən həyata keçirdi və o proses bugünə qədər davam etməkdədir. Təsadüfi deyil ki, Azərbaycan 2-ci Qarabağ müharibəsindən sonra bəlkə də dünyada oxşarı olmayan bir regiona çevrilib. Azərbaycan dialoqların, müzakirələrin, qarşılıqlı fikir mübadilələrinin sanki poligonuna çevrilib və belə bir mərkəzə çevrilib. Mən düşünürəm ki, həm ümumilikdə Azərbaycanın xüsusilə də işğaldan azad edilmiş ərazilərdə, Şuşada, indi bundan sonra biz artıq Xankəndidə belə tədbirlərin keçirilməsini planlaşdıra bilərik, reallaşdıra bilərik. Bu artıq, baxın, bu ölkə başçı tərəfindən çox şaxəli gedişin edilməsi ilə bağlıdır. Bu mənim subyektiv fikrimdir. Ölkə başçısı ilk öncə, bir neçə gün bundan öncə Oxfordda sanki keçmiş o münaqişənin davam edilməsi ilə bağlı görüntü yaratmağa cəhd göstərən Emmanuel Macron kimi adamların o əsassız və absurd iddialarına nida işarəsi qoymaq üçün münaqişə artıq bitib. Və münaqişə artıq bitib və Azərbaycan həmin o keçmiş münaqişə olan ərazilərdə, Şuşada və digər ərazilərdə artıq beynəlxalq konferanslar keçirir. Və sizin qeyd etdiyiniz o media, qlobal media forumu birinci deyil, ötən ilin eyni bir il təxminən bundan öncə 21-23 iyul 2023-cü il tarixlərdə eyni xarakterli tədbir keçirmişdi. Şuşada
deməli 4-cü sənaye inqilabı dövründə media adlı beynəlxalq demək Şuşa Qlobal Media Forumu keçirildi və orada da çoxlu sayda qonaqlar, ayrı-ayrı dövlətlərin media qurumlarının rəhbərləri, nümayəndələri iştirak etdilər. Sizin diqqətinizə çatdırım ki, o zaman Ermənistan və Ermənistana havadarlıq edən güclər erməni diaspora və lobby təşkilatları tərəfindən həmin o qlobal forumun açılışından dərhal sonra Azərbaycana qarşı yalan və dezinformasiya püskürülməsi prosesi başlandı. Hətta xəyaməm, yer gəlmişkən çox üzr istəyirəm, elə Hikmət Hacıyev də bugün qlobal Şuşa forumunun ikinci günündə də bu dezinformasiya məsələsinə toxunub və qeyd edib ki, Azərbaycan noyabr ayında Bakıda keçiriləcək BMT-nin iqlim dəyişmələri üzrə tərəflər konfransının 29-cu sessiyası ilə bağlı ciddi dezinformasiya ilə üzləşib. Hətta orada o qeyd edib ki, Prezident İlham Əliyevin dezinformasiya ilə bağlı fikirlərini də xatırladı və əlavə edib ki, bu faktor müxtəlif ölkələr arasında münaqişə yarada bilər. Elə bu istiqamətdə də istərdim mövzunu davam etdirək. Yəni, doğrudan da dezinformasiyanın yayılması bilirsiniz ki, insanlar da çaşdıra bilər, onların fikirlərini də qarışdıra bilər və hətta qeyd olunduğu kimi münaqişə də yarada bilər. Bəli, ayrı-ayrı dövlətlər tərəf arasında münaqişənin yaradılmasına gətirib çıxaran dezinformasiyalar yayılır. Məhz ona görə ki, Prezident İlham Əliyev 3 saatdan artıq bir müddət ərzində çoxlu sayda suallara cavab verdi. Az öncə adını səsləndirdiyim o tədbir vardı Oxfordshire şəhərində. Emmanuel Macronun azərbaycanlı jurnalistlərin iki ardıcıl sualına cavab verə bilməməsi ilə müqayisədə Azərbaycan prezidentinin dünyanın ayrı-ayrı regionlarından, dövlətlərindən olan media qurumlarının suallarını əhatəli şəkildə dolğun çox böyük səbirlə, və eyni zamanda dözümlük nümayiş etdirməklə, böyük hörmət əlaməti nümayiş etdirməklə cavab verməsi əslində iki ölkə, iki dövlət başçısının arasındakı böyük fərqi göstərmiş oldu. Əslində bu bir nümunə olmalıdır ayrı-ayrı dövlətlər, dövlət başçıları üçün, o cümlədən də Emmanuel Macron üçün. Bilirsinizmi niyə? Çünki Azərbaycan prezidenti həqiqətləri dilə gətirir. Amma Emmanuel Macronun o kəkələməsinin əsas səbəbi onun qeyri-həqiqətləri, yalanları, baxın, bugün bizim mübarizə apardığımız dezinformasiya və yalanın deməli, dilə gətirilməsi ilə bağlıdır. İnsan yalan danışarkən istər-istəməz haradasa, o prezident də insandır, haradasa onun dili kəkəliyir və haradasa səhvlərini nümayiş etdirmək məcburiyyətində qalır. Bugün davam edən həmin o tədbirin, yəni yalan məlumatların ifşası və dezinformasiyaya qarşı mübarizə adlı Şuşa Qlobal Media Forumunun adı da təsadüfi seçilməyib. Mənim az öncə qeyd etdiyim kimi, ötən ilin eyni tarixlərində keçirilən Şuşada o Qlobal Forum zamanı Ermənistan tərəfindən, Ermənistanın 11 jurnalist təşkilatı tərəfindən o təşkilatlanma və ilk öncə o forumun iştirakçılarına söhbət beynəlxalq iştirakçılardan gedir. Onların, deməli, onlara qarşı məlumatların yayılması, onların şantaj edilməsi və daha sonra beynəlxalq jurnalistlər deməli federasiyasının prezidentinin çıxışından çıxarış edərək Azərbaycana qarşı yalan informasiya yayma. Sanki o Anthony Ballinger Artsaqla bağlı, onların iddiyəti, dırnaqarası Artsaqla bağlı Azərbaycana çağırış edib. Amma o nə demişdi? O demişdi ki, bu tədbir çox möhtəşəm tədbirdir və Azərbaycan tərəfindən xahiş etmişdi, Azərbaycana çağırış etmişdi ki, Qarabağla, deməli, jurnalistlər arasında əlaqə yaradılsın. Nə oldu? Cəmi 2 ay sonra Azərbaycan öz ərazi bütövlüyünü təmin etdi. Azərbaycan Xankəndinə də tam şəkildə nəzarəti və ümumilikdə bütün ərazilərinə suverenliyi tam təmin etdi. Və bugün həmin o jurnalistlərin o zamanlar Ermənistanın və Ermənistanın havadarlıq etdiyi o terrorçu qruplaşmalarının qarşısını kəsdiyi o sədləri də, maneələri də aradan qaldıraraq bugün həmin o jurnalistlərin həm Xankəndiyə, həm Qarabağın digər ərazilərinə gedib mövcud vəziyyətlə tanış olmaları üçün imkan yaradıldı. Yəni, baxın, bugün dezinformasiya yağışının Azərbaycana qarşı yağdırılması və eyni zamanda Azərbaycana qarşı qeyri-həqiqətlərin püskürdülməsinin əsas səbəblərindən biri də Azərbaycanın əldə etdiyi uğurlarla bağlıdır. Siz COP29 ilə bağlı Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri üzrə şöbəsi Hikmət müəllim Hacıyevin məlumatlarını dilə gətirdiniz. Prezidentin çıxışına istinad edən Hikmət müəllim bir sıra
ciddi məqamlara toxunub və həmin o məqamlara toxunmaqda əsas məqsəd bilirsiniz nə ilə bağlıdır? Bu, Azərbaycanın belə beynəlxalq konfransları təşkil etməkdə əsas niyyətinin nədən ibarət olmasını dilə gətirməklə bağlıdır. ADA Universitetinin 6 artıq beynəlxalq konfrans bu şəkildə həm Qarabağda işğaldan azad edilmiş ərazilərdə, həm də Bakı şəhərində ADA Universitetinin təşkilatçılığı və eyni zamanda beynəlxalq münasibətlərin təhlili mərkəzinin iştirakı ilə keçirilən belə tədbirlərin də məqsədi bununla bağlıdır. Təbii ki, həmin o beynəlxalq media nümayəndələri azad edilən ərazilərə aparılarkən, təbii ki, onlar həm də məsələlərə obyektiv yanaşmalıdır. Tamamilə doğrudur. Yerində reallıqlarla tanış olmalıdır. 30 il ərzində ki, necə yanlış məlumatlar, dezinformasiyalar ötürülüb, amma həqiqəti gedib öz gözləri ilə görmələri daha doğrudur və Azərbaycan hökumətdə bu istiqamətdə təbii ki, görüşləri, sizin də qeyd elədiyiniz kimi tədbirləri keçirir və müzakirə olunur həmin ərazilərdə məsələlər və bu da çox aktualdır. Tamamilə doğrudur. Bilirsiniz, Namidə xanım, biz həmişə ədalətli mövqeydən çıxış etmişik. Biz müharibə etmək tərəfdarı olsaydıq, Emmanuel Macronun dediyi kimi, Azərbaycan 30 il ərzində keçmiş o münaqişənin masada həllini gözləməzdi. Danışıqlar yolu ilə həllini gözləməzdi. Azərbaycan yenə də müharibə tərəfdarı olsaydı, Azərbaycan 2-ci Qarabağ müharibəsində tam qətiyyətli qələbəsindən sonra 3 il gözləməzdi ki, Azərbaycanın Ermənistan tərəfindən, Ermənistanla imzalanmış o bəyanatın tələblərinə uyğun olaraq o terrorçu qruplaşmaları oradan təmizləməsi ilə bağlı ötəliklərinin riayət etməsini 3 il ərzində gözləməzdi. Azərbaycan yenə də müharibə tərəfdarı olsaydı, baxın, o 3 il, biz ötən ilin sentyabrında antiterror tədbirləri keçirdik. Ondan sonra Ermənistan nə dedi? Ermənistan dedi, biz həm sərhədlərin delimitasiya, demarkasiya prosesini həyata keçirməyə hazırıq, həm Azərbaycana aid olan kəndlərin Azərbaycanın nəzarətinin altına verməsinə razıyıq, həm də eyni zamanda Zəngəzur dəhlizinin reallaşdırılması ilə bağlı öz öhdəliklərimizə riayət etməyə hazırıq. Amma bugünə qədər onlar edilməyib və Azərbaycanın belə beynəlxalq konfranslarda, beynəlxalq forumları təşkil etməkdə əsas məqsədi odur ki, bugün niyə sülh dalana dirənib? Bəli. Sülhün dalana dirənməsinin səbəbkarı kimi Azərbaycan göstərilir bəzi qüvvələr tərəfindən. Amma reallıqlar ondan ibarətdir ki, Azərbaycan tərəfinin mövqeyi açıq şəkildə həmişə bəyan edilib. Həm Azərbaycan dövlətinin rəhbəri, ən ali şəxsi prezident İlham Əliyev səviyyəsində, həm də eyni zamanda digər rəsmi səlahiyyətlər səviyyəsində. Ermənistan öz konstitusiyasında dəyişikliklər etməlidir. Bir ölkənin konstitusiyasında digər dövlətə qarşı, yəni Azərbaycana qarşı ərazi iddiaları Dağlıq Qarabağ, bəli. Hələ də Qarabağa iddia varsa və eyni zamanda o konstitusiya əsasında qəbul edilmiş digər normativ aktlar sistemində olan qanunvericilik aktlarında eyni məqamlar öz əksini tapıbsa, Azərbaycanla Ermənistan arasında sülhün imzalanması qeyri-real görünür. Təbii ki, bu mümkünsüzdür. Eyni zamanda Oxford şəhərinin Blenheim sarayında keçirilən o Avropa Siyasi Birliyinin 4-cü sammitində bütün Avropa liderləri prezident İlham Əliyevlə imkan, şans axtarırdılar görüşlər keçirməyə, söhbətlər keçirməyə, həm masa arxasında, həm ayaqüstü görüşlər keçirməyə. Amma Ermənistanın baş naziri bütün bu görüşləri uzaqdan boylanaraq, müşahidə etməsinə baxmayaraq prezident İlham Əliyevlə görüşdən imtina etdi. Niyə? Çünki imtina etmək məcburiyyətindədir. Çünki müstəqil deyil. Çünki ona belə diktə edilib. Çünki Emmanuel Macron masanın arxasında oturaraq, diktə edən tərəf görüntüsünü yaradaraq Ermənistanın baş nazirində təlimat almaq görüntüsündə bəli, ona təlimat verirdi ki, bu görüş olmaz. Və əslində o bizim təşəbbüsümüz deyildi. O Böyük Britaniyanın baş nazirinin təşəbbüsü idi. Bundan imtina etdi. Amma sonra nə oldu? Dərhal sonra Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev bildirdi ki, Ermənistanın baş naziri Azərbaycan prezidenti ilə görüşdən imtina edib. Ondan sonra Ermənistanın Xarici İşlər Nazirinin sözçüsü Ani Badalyan qeyd etdi ki, xeyr, baxın, bu dezinformasiyadır, bu yalandır, biz bunları ifşa edirik. İddia etdi ki, o Ermənistanın təşəbbüsü olub, Azərbaycanın prezidenti, Ermənistan baş naziri ilə görüş keçirsin, Azərbaycan bundan imtina edib. Siz buna inanırsınızmı? Xeyr. Nəyə görə? Çünki əgər təşəbbüs onlardan olsaydı, onlar dərhal Hikmət Hacıyevdən öncə bu mövqeyi bildirərdilər. Hətta belə bir dezinformasiyada onlar yaymışdılar ki, bu Böyük Britaniyada keçirilməli olan görüşlə bağlı. Güya onlar iki tərəfli görüş istəyiblər, vasitəçi olmasın. Amma halbuki Azərbaycan həmişə Namidə xanım, bəli, Azərbaycan 30 ilə qədər o münaqişə mövcud olduğu dönəmdə də, münaqişədən sonrakı dönəmdə də həmişə açıq şəkildə bütün platformalarda bəyan edib ki, keçmiş o münaqişə
münaqişənin, münaqişə həll olunandan sonra da post-münaqişə dövrünə aid olan problemlərin həlli yalnız iki tərəfli görüşlərdən keçir. Amma Ermənistan həmişə keçmiş o münaqişə olan dövrdə də ondan sonra da həmin o prosesi beynəlmiləlləşdirməyə çalışırdı. Bunu hətta Xristiyan dünyası ilə İslam dünyası arasındakı bir problem olmaq görüntüsünü yaratmağa cəhd göstərirdi ki, kənar qüvvələr cəlb edilsin. Dörd tərəfli görüş keçirilirdi Fransanın da iştirakı ilə. Sonra nə oldu? Keçirildi beş tərəfli görüşə. Sonra keçirilmək istəyirdi daha çox tərəfli görüşlərə. Amma biz sonra vasitəçi olmadan ki, görüşlər keçirdik. Bəli, ötən ilin sonundan tamamilə doğru qeyd edirsiniz. Biz həyata keçirə bildik ən azından. Yəni, bu onu göstərdi ki, vasitəçi ehtiyac yoxdur. Ümumiyyətlə, Namidə xanım, bu təkcə bizim keçmiş o münaqişəyə aid deyil. Ümumiyyətlə, dünyada mövcud olan bütün münaqişələrdə kənar müdaxilələr olursa, kənar qüvvələr prosesdə iştirak edirlərsə, o münaqişələr öz həllini tapmır. Azərbaycanla Ermənistan arasında keçmiş o münaqişəyə münasibətdə də belədir, siz də tamamilə doğru qeyd etdiniz. Ötən ilin sonlarından başlayaraq, bu ilin ortalarına qədər Azərbaycan Ermənistanla iki tərəfli qaydada, başqa paytaxtlarda deyil, Qazaxda Ermənistanla sərhəddə keçirilmiş o görüşlər nəticəsində çox ciddi uğurlar əldə edib. Hərbçilərin mübadiləsi, sərhədlərin 12,7 kilometr məsafədə delimitasiya və demarkasiya prosesinin həyata keçirilməsi, Azərbaycana aid olan 4 qeyri-eksklav anklav kəndlərinin Azərbaycan nəzarət altına verilməsi və digər məsələlər. Sülh mətnin artıq 10-cu dəfə Azərbaycan ona verib və prezident də qeyd etdi. Artıq böyük miqyasda, demək olar ki, təxminən 90%-ə qədər məsələlər orada razılaşdırılır. Artıq sülh mətni bəli. Amma orada Azərbaycanın prinsipial məsələləri var. Mən o məsələlərdə prezident İlham Əliyevin qeyd etdiyi o məsələlərə də toxunum ki, prezident birmənalı şəkildə bütün platformalarda qeyd edir ki, Ermənistan özünün o mürtəci konstitusiyasına dəyişikliklər etməlidir. Eyni zamanda Azərbaycan Ermənistanla birlikdə ATƏT-in Minsk qrupu adlı artıq mövcud olmayan, de facto mövcud olmayan institutun de jure-də özünü buraxması ilə bağlı müraciət etməlidir ATƏT-ə və bundan sonra Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması artıq tam şəkildə reallaşa bilər. Təşəkkür edirəm sizə, Xəyal bəy, çox sağ olun. Siz sağ olun. Belə xatırladım ki, qonağım Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin rəhbəri Xəyal Bəşirovuydu. Biz Xəyal müəllimlə 2-ci Şuşa Qlobal Media Forumunun əhəmiyyəti barədə danışdıq.